gələcəm ölməyə. Davam elə dərmanı. Doktor var? Adrenalin var. Adrenalin var, təkrar. Davam elə. Dərmanı var, cəld ol. Cəld ol. Cəld ol. Doktor, qoymayın ölsün. Aha, Nəbzəm elə gəlir. Mənim uşaqla bir şey olsa, səni bu əllərimlə boğaram. Sibirxan, xəstəxanada evə neyləyirsiniz? Neynəmsə ona? Mən neynəyəcəm axı, heç təminat qutarı keçdisi mənim üstümə indi. Neynirdin onun yanında sən, hə? Əşi, təsadüfən görmüşəm. Haradan görmüşsən sən onu? Aşı, mən pisliyə eləməmişəm, gətmişəm burada, yoxsa mən olmasın, mən ölmüşdü çox. Bəs yanında neynirdin də sən bunu? Yolan danışma dedim sənə. Sibir, sakit ol. Uşaq orada canınla əlləşir, sən də burda. Kimlə qarışdın? Əməliyyət yaxşı keçib. Ah, oh, şükür. Palataya keçirsinlər, sonra gedər yanına. Şükür, Allah sənə qurban. Nə vermişdim, o saladan çıxdı. Sən burada nə işin var? Nə işin var? Gəlmişəm sənin gül camalına baxım. Lap yaxşı. Nə qədər istəyirsən bax. Amma gəl keçək içəri, orada danışaq. Niyə ki, bura yaxşıdır? Ərimin başını doldurdun, məndən çevirdin. Aliyə, danışığını bil, camada işdir. Düz demirəm? Ayırmamısan, bununla necə yaşayacaqsan? Nə olub burada? Heç nə qızım, heç nə. Yaxşı oldu elə qızın da gəldi. Sən utanmırsan, bəlkə qızın utana. Səhərdən utanmaqdan danışırsan. Amma özün küçədə qışqır bağır salmışsan. Yaxşı eləyirəm. Elə bilirsən ki, ərim məni atıb səni tutacaq? Sən kimsən, özün nə sayırsan? Bağırma! Bir dəqiqə! Birincisi, heç kim sizin ərinizi məcbur eləməyib ki, siz ondan boşanasınız. İkincisi də əgər boşanıbsa da, sizin haqqınız yoxdur onun həyatına qarışmaq. Sən nə danışırsan, ay qız? Deməyim odur ki, yaxşı at özünə qamçı vurdurmaq. Sən eynə! Əlimi yoxdur! Sən laf ağladın ha! Səni bu deyik ki, parça parça edərəm! Sən mənim qızımı əl qaldırırsan! Lənətə gələsən! Dişimdən parçalayaram! Mən sizi peşman eləyim, siz də görün! Səni bir də görsəm, parça parça edərəm! Cəhənnəm ol! Lənətə gələsən! Lənətə sən gələsən! Abısız! Zivər xala yaxşı sual verdin, hə? Sən Zahuru haradan tapdın? Hə, qız, siz mənə nə istəyirsiniz, hə? Nə istəyirsiniz mənə? Mən bir qələt edib bir yaxşılıq eləmədim ki. Niyə mən peşman edirsiniz hər şeyə? Spartak, bu boyda Bakı şəhərində
Necə oldu ki, sən Zaurla üzbəyüz gəldin, Zaur elə səni tapın, hə? Deməli, demək istəyirsən ki, Zaurı mən bıçaqlamışam, hə? Ayıbdır, Allah ayıbdır. Kəş getməzdim, ara elə mən ölərdir, mən də canım qutarırdı bu Zaurla. Qızım, bilmək istəyirsənsə, qoy deyim bir. Sənin bu qardaşının borcda olduğu adamlar gəlmişlər mənim iş yerimə, restorana. Nömrə qoymuşlar. Mən də onlardan əlaqə saxladım. Yerini öyrəndim, hörmət elədim, pul verdim, mənə dedilər hər şey. Mən də getdim, gördüm, meşəlikdə atıblar ağacın arasında. Onda belə çıxır ki, Cabir kimi pul borcda onlar eləyir bunu. Ha, yox, mən eləmişəm. Mən öldürmüşəm. Təminə. Neysə görə bu Zahar sənin həyatına girəndən sonra ancaq mənim haqqımda pis-pis şeylər fikirləşirsən. Nədənsə elə düşünürsən ki, ancaq Spartak pis-pis şeylər eləyə bilər. Kəş elə sənin o ağlı dolduran Zahar qədər mən pis olardı. Spartak. Nə var? Nə Spartak? Düzdürəm də. Nə olmasaydım, bəlkə çox da ölmüşdü Zahar. Nəysə. Çoxsuz kömək eləməzdim. Yaxşı biləmək, Zahara görə narahat. Çox sağ ol. Sağ ol. Amma xahiş eləyirəm, Nəsbaxı. Zaurla aramızda olan qırğına son qoyun da. Uşaq, bitsin də bu davamız. Uşaq deyilsiniz ki. Yenə də çox sağ ol. Sağ ol. Bağışda oğul. Bağışda ki, sənə kömək eləyə bilmirəm. Əlimdən heç bir iş gəlmir. Bilirsən, Allah insanın qarşısına həmişə iki yol qoyur. İnsan öz həyatını, öz yolunu, öz taleyini özü seçir. Sənin həyatın belə olmamalıydı, bala. Belə olmamalıydı. Gəldin. Ayağım öpələ. Yox. İndiyə kimi cızıq nədir? Heç məhlədə dalaşmayan uşaqlarım görünə aldıdı. Keşələ uşağı da qalaydılar. İndi nə ürəklərimdə bu qədər yaralar olardı. Cəhb eləyəndə də onların səhvini tez düzəldə bilərdik. Sənə mənə topu ilə nə işin var? Bıraq, hə! Bir də görməyim topu bəli vurduğu. Bıraq! Sən mənə qardaşımla məşğul var, ola. Topuma niyə əli vurur? Uşaq da vursun da. Gel bir də vuruları gəl. Qoxma, tiki, qoqaş. Ay, sağ ol, qoxma, mən sənə yandayım, gəl gedək. Sağ ol. Eşidirsən mənə, bala. Nə olur, aç gözlərim. İndi bu dəqiqə evdə uzanmışdım, öz evimizdə rahat, istəyim. Qoşuldun ol. Sibər. Bəlkə düz demirəm, hə? Gül kim uşaqıydı, yoldan çıxartdı onu. Rəngizdən çox xoşbəxt olacaqdı balam. İndiyə qədər söz söhbətləri olmuşdu aralarında.
Zaur. Ana qurban. Açda gözlər. Sən öz xoşbəxtliyindən qaçırsın, Zaur. Rəng izində bu nədir ki, eləyirsən, hə? Belə eləməklə ağlını artır sənin, hə? Niyə bezdirirsən adamı? Yaxşı eləyirəm. Mənim xəsiyyətim budur, hə? Hə, sordu ki, sabah bizim nişanımızdır. Bəlkə biraz da fikirləşək. Nəyi? İstəmirsən məni? Sevmirsən, Zaur? Yaxşı da, Firəngiz. Özümüzü niyə anladırıq ki biz? Bizim yerimizə qərar verilib. Başa düşürsən, nə demək istəyirəm? Hə, lap yaxşı. Əsas odur ki, mən səni sevirəm. Sən də sevəcəksin. Sən belə eləməklə mən səni necə sevəcəm? Sağol. Sən demiş, sabah nişanlıdır. Bunlar neçə yeridir? Gəl uzatmayalım da. Yox, Firəngiz. Biz başqa dünyalı adamlarıyıq. Zahar, nə olar, xahiş edirəm bağışda da. Oldu da səhv edin. Necədir? Sən olmasaydın, lap yaxşı olardı. Zivər. Narahat olma qızım, yaxşı olacaq. İnşallah. Qulaq as, gör nə deyirəm. Davasız, şavasız. Allah bu dəfə özümüzə baxdı ki, uşağıma bir şey olmadı. Çıx get uşağımın həyatından. Rahat qoy bizi. İşdi. Fikirləş. Siz onu çıxardırsınız, hə? Sizin fikriniz nədir, neynəmək istəyirsiniz siz? Uşaqlar sən səhv başa düşün. Hava, va, səhv başa düşə bilər nədir? Başa düşəmirsən sən? Rədd eliyinlə öldürün mənası ayrıdır. Ayrı mənanı verir. Siz neynəmək istəmirsiniz? Mən biz quldurzaq, adam öldürəlik. Xəstəsiniz siz? Sənə nə var, sənin üzvü görməyiblər. Vay bizim alımızadır. Narat olmuyorsunuz. Zahur Hesov, polisə xəbər verməz. Ola bilər sizi bəlkə tapmaq istəyər, amma polisə qatmaz bu söhbətdə. Yaxşı, bəs bizim pulumuz nə olacaq? Nə pulu, mən sizin pulunuzu vermişəm. Cabirə verdiyimiz pul deyirəm. Ki, əqədər, mən başa düşürürəm, bu pulu sən Cabirə verməmsən. Hə. Həkə özünü Cabirdən istədə, mən nə istəyirsən? Bir qərib adam olursun. Ki, aparın, öldürün mə? Aparın, rədd edin, tamam ayrı-ayrı sözlər, tamam ayrı-ayrı mənanı verir. Başa düşdün?
Bir başınız olsun, bir savadınız olsun. Ha bir de. Ne siz beni görmüşsünüz, ne de ben sizi görmüşüm bundan sonra. Aydın oldu. Da gəlib. İndi Allah bilə qonşularına fikirləşəcək. Qızım camaatın ağzı torba döyür ki, büzüb bağlayasan. Onsuz da danışan danışacaq. Amma gərək sən ondan sərt danışardın da. Qabağında elə susmazdın. Neyniyim bəs, ha? Qanacaqsızla mübahisə eləyərlər. Adamın üzü kənardan qanacaqsız görünür. Estağfurullah. Amma elərin gərək payını verəsən. Qabağında susduqca elə bilir ki, düzdür. İndi yəqin fikirləşir ki, bunların nə səhvi var ki, dilləri qısadır yanımızda. Boşanıb da elə yaxşı eləyib onu boşayıblar. Yəqin bütün gün dırdır eləyirdi ki, boşayıblar da. Nədir düz deyirəm də, bütün gün dırdır eləyirdi də. Dırdır eləyirdi özdə. Dayan görmə. Sən bayaq mənim tərəfimi saxladın, ha? Mən? Yəni, demək istəyirəm ki, belələrin qabağında susmaq lazım deyil. Yoxsa tapdalayıb keçərlər adam. Düz deyirsən. Amma beləsi pisliyindən qalmırsa, mən niyə yaxşılığımdan qalım ki? Sən elə mənim yanımda ol. Həmişə mənim tərəfimi saxla, mənə heç nə qorxuda bilməz. Dur, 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 dur. Of, gözəl qızım. Cabir. Ha? Deyirəm, bəlkə gedək Zavra, deyək. Qızımıza görə bıçaqlanıbdı. Ay qız, sən niyə gic-gic danışırsan? Ha? Sən... Başın xərəb olur. Zaur mənim qızıma görə ora getsə də, dilin saxlayıydı. Dilin saxlamayıb, soxublar ona da. İkinci, bir dəqiqə, söz danışıram. İkincisi də, indi ona qədər yaxşılıq eləsə də, onun keçmişdə elədiklərini mən unutmuram. Başa düşdün? Yaxşı da. İndi ki, heç kim yoxdur özümüzük. Sənə az yaxşılıq eləyib. Qardaşım bıçaqladım, heç gedib şikayət eləmədi. İndi qızımıza görə... Ay qız, böyüstüdür. Səni salım yenə təpiyimin altına. Sən deyəsə xoşuma gəlir, hə? Mən sənə çırpan bər dəfə. Cabir, çıx bayra. Bilirəm ki, evdəsən, gizlənmə. Çıxın, gedin. Cabir, hanım. Bilmirəm. Hanı Cabir? Dedim ki, çıxın gedin də, bilmirəm hanı Cabir. Getməsəz polis çağıracam, ha, bax. Cabir, bu kimdir? İndi bilərik. Gəl gizləni, qoy çıxsın, getsin, sonra evə gedərik. Vəlbi çək, ay qız. Ala, qapını niyə sındırırsan? Pullar hanı? A, siz necə adamsınız? Sizə görə komada bir nəfər can verir orada, xəbərim var, ha? Sən isə ancaq pul dərdindəsən, ha? Bir az insafız olsun. İnsaf dinin yarısıdır. Nə olub, ha? Deyəsən, sən də o birinin dalıca getmək istəyirsən. Pullar ardadır. Yaxşı.
Yaxşı-yaxşı fikirləş, Sevda. Fikirləşməli işlə qalmadı təminən. Məncə elə ən yaxşısı budur, getmək. Neçə il gözləmsən, Cabir həbsdən çıxsın. Neçə il səbr eləmsən. İndi də çıxıb gedirsən. Mən də incidən budur da. Neçə ildir yolunu gözlə. Bəlkə düzələr dedim, səbr elədim. Təminən. Bir də baxırsan ki, zaman gedib, səbir də qalmayıb. Ən çox sən incitmişəm. Bilirəm, xətirə çox dəymişəm. Bağışda, haqqı və halalım. Yaxşı olsaydı, özvə yaxşı bax. Sən də. Nəmiş? Bibi üçün darıxacaqsan. Ha. Can. Bibi gələcək səni görməyə, yaxşı? Ananı incitmə, yaxşı quzum. Sevda anı. Getdilər. Necə yan getdilər? Niyə imkan verdin getsinlər? Nə düşünsən, ey eləksinə, bəs sizə Cavir. Ailən deyil, arvadın deyil, uşağın deyil, getdi yandır da. Belə peşmansan getməklərini. Təzə gediblər, heç çox sağlaşmayıblar. Ged yolunu kəsdə. Yalvar, düş ayaqlarına. Bəlkə bağışlayar səni. Axşam pullar çatacaq. Tak. Bu dəfə... Gözlə. Söz verdimsə, əməl eləyəcəm. Axşam pullar çatmasa... Hə. Oğuzuna görə danışma. Cabir. Axşam pullar çatmasa görərsiniz. Cabir, yaxşısa. Polisə zəng vurun. Ay, nə polis, ay qız. Sənə deyəndə ki, get qızılları gətir. Yox, Cabir. Dedim, get qızılları gətir, Sevda, mənə əsəbləşdirmə. Görürsən, cəmat deyib məni. Gəl, çıxaq, gedək. Bizi heç kim tapmasın. Qurban olum, Cabir. Çıxaq gedək, bizi heç kim tapmasın. Zaur, yığış geriyə. Evə gedirik? Yox, qoymazlar. Axı mən dəli olmuşam. Sən dəli deyilsən. Eşidirsən, hamıdan da ağıllısan. Yaşadığın hər şeyi qoy arxada, bundan sonra gələcəyə bax. Zahir, bəzi yaralar sağalması üçün vaxt lazım olur. Bəzi yaralarsa zaman keçdikcə daha da dərinləşir. Ona görə də dəymə mənə nə olur? Sadiq, hər şey sən bildiyin kimi deyil. Biz elə bu yalanlar yıxdı.
Həm ver. Mədinə, haradasan? Buradayım, marketin içində. Burada, sabunlar satılan yerdəyəm. Yaxşı, gəlirəm. Sən gələdin, dedin çox vacibdir, mən də narahat oldum. Nəsə olub? Hə, vacibdir. Eşidirəm, Mədinə, nə olub, denə? Sən o təklifin hələ qüvvədə qalır, Əmir. Hə. Onda mən razıyam. Sənlə evlənməyə razıyam. Bilirəm, rəngi niyə belədir? Sağ ol. Təzə durmuşsan yerində, nə gəzirsən? Otur, sən də çay gətirəm. Ana, bir dəqiq, Diyan. Sizə bir şey deməliyəm. Nə olub, yaxşısan? Mən... qərara gəlmişəm. Nə qərarı? Təxminə ilə evlənirəm.